Təhlükəsizlik Şurasının sədrinə məktubu BMT qərargah mənzilində Təhlükəsizlik Şurasının rəsmi məktubu kimi yayılıb. Məktubda Qarabağda vəziyyətlə əlaqədar Azərbaycan hökumətinin mövqeyi izah olunur. Qanıqsı haqqında Azərbaycan Respublikasının qanunu qəbul olunur. Biz həmkarlarımızı təbrik etmək istəyirik, həm də ona görə ki, sabahdan onlar ictimai nəqliyyatdan pulsuz istifadə edə biləcəklər. Siz yanılmışsınız və qətiyyən həlüsünə səhv etmişsiniz. Bu artıq nə vaxtı doğrudan da baş verir. Şənbə bazar günlərdə siz yanılmağa gelirsiniz. Qarik şurası isə qiymətlərin növbəti də qalırlar. Doğrusu, mən bu nə üçün gecə saatlarını başlayacağını bilmirəm. Bəlkə ona görə ki, ilk reaksiya daha şiddətli olur. Yəni, kimsə şiddətli reaksiya deməz, gecə saatlarını saxlayacaqsınız. Lakin, hansı saatin qəbul edilməsindən asılı olmayaraq, bu məlumatın əhalini məyus etməməsi mümkün deyil. Doğrudur səhərisi, sofa rəhbərliyi və tarix şurası nümayəndələri bizi inandırmağa çalışırlar ki, Azərbaycanda benzin qiymətləri bölgə və dünya ölkələrlə müqayisədə aşağı qiymətlərdir. Mənə çıxış verilmişsə, əlbəttə ki, bunu başa düşmək və haqq qazanmaq olar. Lakin siz bugün bu sıxıntını görürsünüzmü? Yoxsa Azərbaycan... ABŞ-ın ATT Minsk qrupundakı keçmiş həmsədri Mətli Brayzadır və mənim ona verdiyim sual isə bundan ibarət idi ki, faktiki olaraq biz prezidentsiz bir inkişaf yenilik görməkdəyik. Hələ bir neçə ay əvvəl Ermənistan Qarabağı, Dağlı Qarabağı öz işğalında olan əraziləri danışıqlarda tərəf kimi görməsini tələb edirdi və Qarabağ Ermənistandır deyirdi. Bugün isə tam yeni bir oyunçu Türkiyə və bugün növbəti dəfə biz Putindən buna etiraz etməsini eşitdik. Yapın çağırmış olduğu yeni toplantı hansı məsələlərə baxacaq? Onlar ictimailəşəcəkmi? Yəqin ki, əsas məsələ hər halda bağlı qapı arxasında müzakirə olunacaq. Amma təxmin etmək olar ki, hakimiyyət hazır ki, böhranı öz xeyrinə istədiyi səmtə yönəltmək niyyətindədir. İlham Əliyev özü üçün ikinci bir cəbhə açıb, ikinci bir kampaniya başlayıb və bu ikinci kampaniyanın hədəfi isə onun bəlkə də həyatının böyük hissəsini ən çox sədaqətli olduğu bir şəxsə qarşıdır və onun ətrafındakı adamlara qarşıdır. Hər vaxtınız xeyir olsun. Siz məndən soruşursunuz ki, mən nəyə görə Mişahinin artıq neçə vaxtdır ki, mənim ünvanıma dediyi replikalara, atmacalara cavab vermirəm, mənim buna münasibətim nədir və bunlara deməyə sözüm yoxdur mu? Yenə də həmkarım və ya hələ ki həmkarım. Əliyev bir ictimai edam yerdə keçirməkdədir. Azərbaycanda ölüm hökmü qadağan olunsa da, o bugün gördüyünüz kimi bir edam etməkdədir. Öz rəqibini onunla rəqabət aparacaq, müxalifət liderini. Çünki güclü bir müxalifət qüvvəsini məhv etmək üçün, adamları qorxutmaq üçün, adamları evlərə bağlamaq üçün, adamların azadlıq xəyallarını boğmaq, məhv etməkdən ötürü o politik yabuqunu ərzində mən sübut etməliyəm ki, mən öz jurnalist fəaliyyətimi dayandırıram. Təsəvvür edirsiniz mən? Belə bir şantaj və bizim televiziyalarımızdan birində. Biz belə bir zamanaya gəlib çatdıq ki, bu şantajı artıq televiziya efirindən belə etməyə çəkinmir bizim iqtidar. Nəyə görə bizim iqtidar? Ona görə ki, Azərbaycanda müstəqil TV anlayışı yoxdur. Və bir il əvvəl yaradılan Real TV və onun Mirşahin adlı jurnalisti də elə hökumətdən İlham Əliyev iqtidarından maliyyələşdirilir. Ziyafat Məmmədov və Sevinç Osman qızı bu Həbib Amerikadır verilişi üçün.